Hər bir xalqın çətin anlarında onu mövcud bəlalardan və təhlükələrdən xilas edə bilən liderləri olub. Bu xoşbəxtlik Ulu Öndər Heydər Əliyevin timsalında Azərbaycan xalqının da taleyinə yazılıb. Bütün dövrlərin ən böyük azərbaycanlısı, xalqımızın ümummilli lideri Heydər Əliyevin 1969-cu ilin iyul ayında Respublikanın siyasi rəhbəri seçilməsi ilə iqtisadi və mənəvi tənəzzül dövrünü yaşayan Azərbaycanın tarixində böyük dönüş başlandı. Sovet rejiminin bütün xüsusiyyətlərinə dərindən bələd olan və zəngin idarəçilik təcrübəsi qazanmış Heydər Əliyev Azərbaycanı düşmüş olduğu çox ağır vəziyyətdən çıxarmaq üçün qəti addımlar atdı. Ulu Öndər qısa müddətdə Respublikada idarəçilik sistemini xeyli möhkəmləndirdi. Rüşvətxorluğa, korrupsiyaya qarşı ciddi mübarizəyə başladı. Sovet hakimiyyəti tarixində ilk dəfə tərifli sosialist cəmiyyətində vəzifədən sui-istifadə, korrupsiya kimi eybəcər hallar olduğunu və onlara qarşı mübarizənin vacibliyini Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin 1969-cu ilin avqust plenumunda cəsarətlə elan etdi. Ulu Öndər dahiyanə uzaqgörənliklə ölkənin siyasi, sosial-iqtisadi, elmi, mədəni yüksəlişini, uzun müddətli, dinamik və hərtərəfli inkişafını təmin edən kompleks inkişaf proqramları hazırlatdı və dərhal onların icrasına başlandı. Mütərəqqi texnologiyalara əsaslanan yüzlərlə yeni müəssisələr tikildi. Neft ayırma və neft maşın qayırması müəssisələri tamamilə yenidən quruldu. İri elektron, elektrotexnika, radiotexnika və cihaz qayırma sənayesi zavodları inşa edildi. Kənd təsərrüfatı dirçəldi. Respublikamız böyük tikinti, quruculuq, abadlıq meydanına çevrildi. Yeni salınan yaşayış məskənlərinin sayı durmadan artdı. Ümummilli lider eyni zamanda insan təhlükəsizliyinin təmin olunması, iri miqyaslı qəzalar zamanı əhalinin həyat təminatının təşkili, texniki təhlükəsizlik məsələlərinin həllinə xüsusi əhəmiyyət verirdi. Adiyyatı qurumlar qarşısında əhalinin, ərazilərin və maddi sərvətlərin qorunmasını planlaşdırmaq və həyata keçirmək tələblərini vacib məsələ kimi qaldırır, bu sahədə mükəmməl proqramların qəbuluna və həyata keçirilməsinə, kadr potensialının gücləndirilməsinə nail olurdu. Təkcə mülki müdafiə qüvvələri üçün deyil, eyni zamanda Azərbaycanın yanğından mühafizə orqanının milli kadrlarla təmin edilməsi istiqamətində təqdirə layiq işlər görürdü. Bugün mülki müdafiə qüvvələrində, yanğından mühafizə və nəzarət orqanlarında fəaliyyət göstərən mütəxəssislərin bir hissəsi məhz Heydər Əliyevin birinci hakimiyyəti dövrünün məzunlarıdır. Nefti milli sərvətimiz adlandıran Ulu Öndər Heydər Əliyev, neft sənayesinin yanğın təhlükəsizliyini diqqət mərkəzində saxlayır, bu sahədə baş verən yanğın hadisələrinin qarşısının alınması ilə bağlı dəyərli təkliflər verir, əməli köməklik göstərirdi. 70-ci illərdə istehsalla bilavasitə bağlı olan elmi tədqiqat sahələrinin inkişafına diqqət artırıldı. Bakıda Ümumittifaq Təhlükəsizlik Texnikası Elmi Tədqiqat İnstitutu inkişafının yeni mərhələsinə qədəm qoydu. Sənayenin müxtəlif sahələrində sağlam iş şəraitinin yaradılması, əməyin mühafizəsi və təhlükəsizlik texnikası ilə əlaqədar məsələlərin tədqiqi və tətbiqi həyata keçirilməyə başlandı. ...1969-cu ildə Azərbaycan SSR Nazirlər Soveti yanında
sənayedə işlərin təhlükəsiz görülməsinə nəzarət və Dağ Mədən Nəzarəti Dövlət Komitəsinin yenidən təşkili ilə ölkə ərazisində təhlükə potensiallı istehsalat obyektlərində şəxsiyyətin və cəmiyyətin daha yüksək mühafizəsinə yönələn ciddi addımlar atıldı. 1971-ci il oktyabrın 20-sində indiki Azərneft Yanacaq İstehsalat Birliyinin 7-ci rezervuar stansiyasının 3-cü sexində güclü yanğın zamanı Respublikanın rəhbəri Heydər Əliyev hadisə yerinə gəldi. Ekstremal vəziyyətlərdə düzgün çıxış yolunu tapmaq, zəruri qüvvələrin müəyyənləşdirilərək problemin həllinə cəlb etmək, yüksək təşkilatçılığı ilə çoxlarının görə bilmədiyi imkanları da səfərbər etmək qabiliyyəti dəhşətli bir yanğın hadisəsinin qarşısının alınmasında yanğın söndürənlərin köməyinə çatdı. Heydər Əliyevin tapşırığı ilə 70-ci illərdə Xəzər dənizi akvatoriyasındakı neft-qaz sənayesi obyektlərinin yanğın təhlükəsizliyini qoruyan və istismar müddətini bitirmiş gəmilər yeniləri ilə əvəz olundu. Ümummilli liderin nüfuzu sayəsində 9 ədəd Vixir tipli yanğın söndürmə gəmisi Azərbaycana gətirildi. Hər cürə çətin hava şəraitində yaxşı manevr etmə qabiliyyətinə malik, güclü yanğın söndürmə, müasir naviqasiya avadanlığı ilə təchiz olunmuş bu gəmilər Azərbaycanın dövlət müstəqilliyi dövründə də Xəzər dənizi akvatoriyasındakı neft-qaz sənayesi obyektlərinin yanğın təhlükəsizliyində mühüm rol oynayır. 1974-cü il sentyabrın 13-də Biləcəri dəmir yol stansiyasında sərnişin və yük qatarlarının toqquşması zamanı xeyli sayda insanın ölümü ilə nəticələnən hadisə baş verdi. Dərhal hadisə yerinə gələn Respublikanın rəhbəri Heydər Əliyevin göstərişi ilə xəsarət alanlar, həlak olanların yaxınları diqqət və qayğı ilə əhatə olundu. Onlara yardımlar edildi. Ulu Öndərin tapşırığı ilə yaradılan istintaq komissiyası müəyyən etdi ki, faciə stansiya növbətçisinin məsuliyyətsizliyi ucbatından baş vermişdir. Belə ki, stansiyaya yaxınlaşan qatara dayanma işarəsi verilmədiyindən sərnişin qatarı yük qatarı ilə toqquşmuşdu. 1981-ci ilin noyabr-dekabr aylarında İsmayıllı rayonunda baş verən güclü zəlzələ nəticəsində 50 kilometrədək radiusda 2000-dən çox bina, əsasən də köhnə tikililər dağıldı. Hadisə yerinə gələn Respublikanın rəhbəri baş vermiş zəlzələnin fəsadları ilə yerindəcə tanış oldu və təbii fəlakətdən zərər çəkənlərlə görüşərək müvafiq tapşırıqlarını verdi. Qısa vaxt ərzində zəlzələdən zərər çəkənlər müvəqqəti çadırlarda yerləşdirildi. Onlar lazımi ərzaq, içməli su və isti geyimlə təmin olundular. Dağılan infrastrukturun bərpası sürətlə həyata keçirildi. Heydər Əliyev Moskvada Savikape MK siyasi bürosunun üzvü və SSR Nazirlər Soveti sədrinin birinci muavini olduğu illərdə nəhəng Sovet dövlətinin həyatı əhəmiyyətə malik bir çox aparıcı sahələrinə rəhbərlik edir, insan təhlükəsizliyinin təmin olunması məsələlərinə xüsusi diqqət yetirirdi. Aprelin 26-sında Ukraynanın paytaxtı Kiyev şəhəri yaxınlığında yerləşən Çernobıl Atom Elektrik Stansiyasında güclü partlayış baş verdi. Atom Elektrik Stansiyasının 4-cü enerji blokunda baş verən yanğın sonradan geniş şualanmaya səbəb oldu. Partlayış baş verən ilk anlardan isə radioaktiv şualanma minlərlə kilometr məsafəni öz təsiri altına aldı və ətrafı radioaktiv tullantılarla çirkləndirdi. Atom elektrik stansiyasında partlayışdan sonra yaranmış güclü radioaktiv sızma Ukrayna, Belarus və digər həmsərhəd ölkələrlə yanaşı Şərqi Avropanın bir sıra dövlətlərinə də yayıldı. Təqribən 20 milyon əhali dəhşətli şualanmaya məruz qaldı. Çernobıl qəzasının ağrıları Azərbaycandan da yan keçmədi. Qəzanın nəticələrinin aradan qaldırılmasında 7000-dən çox həmvətənimiz iştirak etdi.
Sonralar onların 3000 nəfəri aldıqları şualanmadan dünyasını dəyişdi. Həmin dövrdə keçmiş SSRİ-yə rəhbərlik edən Mikhail Qorbaçov hər vəclə Çernobılda dəhşətli hadisənin baş vermədiyini və bunun adi qəzalardan biri olduğunu sübut etməyə çalışırdı. Bunun üçün o, qəzaya yaxın olan Kiyevdə 1 may bayramının təntənəli şəkildə keçirilməsi barədə göstəriş verməklə dünyanı aldatmaq istəyirdi. Ümummilli liderimiz Heydər Əliyev siyasi büronun yeganə üzvü idi ki, faciənin gizlədilməsinə qarşı çıxdı və baş vermiş hadisənin xalqa doğru dürüst çatdırılmasını təkid etdi. Ulu Öndər haqlı olaraq bildirirdi ki, yalnız bu yolla və beynəlxalq yardım vasitəsilə qəzanın zərərini azaltmaq, nəticələrini aradan qaldırmaq olar. Çernobıl qəzasının nəticələrinin aradan qaldırılması məqsədi ilə yaradılan Fövqəladə Komissiyanın rəhbəri Heydər Əliyev, fəlakət bölgəsində bu mürəkkəb problemin həllində əsl fədakarlıq və yüksək rəhbərlik qabiliyyəti göstərdi. ...1986-cı ilin avqust ayında Novorossiysk yaxınlığında sərnişin teplaxodu Admiral Naximovla yük gəmisi Pyotr Vasevin toqquşması nəticəsində böyük gərginlik meydana çıxdı. Yaranan vəziyyət Sovet rəhbərliyini təşvişə saldı. Qəza nəticəsində yüzlərlə sərnişin suya qərq olmuşdu. Sovet mətbuatında hələ heç bir rəsmi xəbər açıqlanmamışdan əvvəl xalq arasında artıq çoxsaylı şayələr yayılmağa başladı. Əlbəttə ki, ilk olaraq xarici radiostansiyalar bu hadisəyə əks-səda verdilər. Bundan narahat olan siyasi büro vəziyyətin sakitləşdirilməsi, onun nəticələrinin aradan qaldırılması üçün Heydər Əliyevin rəhbərliyi ilə dövlət komissiyası yaratdı. Hadisə yerinə gələn Ulu Öndər, faciədə həlak olan və xəsarət alan insanların yaxınları ilə tez-tez görüşür, dövlət komissiyasının üzvlərinin cavabdeh olduqları məsələləri necə yerinə yetirmələrinə nəzarət edirdi. İnsanlar gəminin qəzaya uğramasının detallı istintaqını tələb edirdilər. Dövlət komissiyası hadisənin səbəblərini araşdırarkən, faciənin hər iki gəminin kapitanlarının məsuliyyətsizliyi və laqeydliyi nəticəsində baş verdiyini müəyyən etdi. Komissiyadakı işi zamanı Heydər Əliyevin diqqətini qəza nəticəsində ölənlərdən birinin ölümü haqqında arayışı cəlb etdi. Arayışda həlak olanların ölüm səbəbi kimi boğulma qeyd edilmişdi. Ulu Öndər 400-dən artıq blankda ölüm səbəbinin dəyişdirilməsini tələb etdi. Konkret olaraq ora ölümə Admiral Naximov teplaxodunun qəzaya uğraması səbəb olub sözləri əlavə edildi. Ulu Öndər bildirdi ki, 5-6 ildən sonra hər şey yaddan çıxacaq. Ola bilsin ki, bəziləri həmin gəmidə olan insanların, məsələn, sərxoşluq üzündən boğulduqlarını düşünə biləcəklər. Ötən əsrin 90-cı illərinin əvvəllərində Azərbaycanda digər sahələrdə olduğu kimi, əhalinin təhlükəsizliyi sahəsində də olduqca acınacaqlı vəziyyət yaranmışdı. Ümummilli liderimiz Heydər Əliyevin xalqın təkidi ilə 1993-cü ilin iyun ayında Azərbaycana rəhbərliyə qayıdışı ilə ölkənin ictimai-siyasi, sosial, iqtisadi, elmi-mədəni, mülki müdafiəsi sahəsində irəliləyişlər baş verdi. 1994-cü ilin mart və iyul aylarında Bakı metropolitenində törədilmiş iki terror aktı nəticəsində 27 nəfər həlak oldu. 100 nəfərdən çox Azərbaycan vətəndaşı isə müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Ümummilli liderimiz Heydər Əliyevin göstərişi ilə Bakı metropolitenində törədilən terror aktları ilə əlaqədar xüsusi komissiya yaradıldı. Terror aktları zamanı həlak olanların yaxınlarına
və xəsarət alanlara yardımlar edildi. İyulun 3-də Azərbaycan Prezidenti Heydər Əliyev Bakı metrosunda törədilmiş təxribatla əlaqədar hadisə yerinə toplaşanlar qarşısında çıxış zamanı həlak olanların ailələrini, həm də bütün Azərbaycan vətəndaşlarını əmin etdi ki, cinayətkarların aşkara çıxarılması və cəzalandırılması üçün bütün lazımı tədbirlər görüləcək. Komissiya terror aktlarının arxasında Ermənistanın xüsusi xidmət orqanlarının dayandığını faktlarla sübut etdi. 28 oktyabr 1995-ci ildə Bakıda tarixin ən böyük metro qəzası baş verdi. Ulduz və Nərimanov stansiyaları arasındakı tuneldə qatarın alışması nəticəsində təxminən 300 adam həlak oldu. 400 nəfər isə xəsarət aldı. Prezident Heydər Əliyevin sərəncamı ilə ölkədə 3 gün matəm elan edildi. Həlak olanların dəfn xərcini dövlət ödədi. Azərbaycan Respublikasının ərazisində təbii fəlakətlərin, böyük qəzaların, epidemiyaların və epizotiyaların qarşısının alınması, onların nəticələrinin aradan qaldırılması və qəza xilas etmə, bərpa işlərini təmin edən mərkəzi və yerli icra hakimiyyəti orqanlarının fəaliyyətlərinin əlaqələndirilməsi məqsədi ilə ölkə başçısı Heydər Əliyevin 13 dekabr 1995-ci il tarixli sərəncamı ilə Fövqəladə Hallar üzrə Dövlət Komissiyası yaradıldı. Müstəqillik illərində insanların təhlükəsizliyinin təminatında xüsusi rol oynayan yanğın təhlükəsizliyi xidməti üçün milli kadrların hazırlanması probleminin həllinə nail olundu. Nazirlər Kabinetinin 29 may 1996-cı il tarixli qərarı ilə Yanğından Mühafizə Tədris Mərkəzinin bazasında yanğına qarşı mühafizənin təşkili və texnikası ixtisası üzrə xüsusi orta ixtisas təhsili verən Bakı Yanğın Texniki Məktəbi yaradıldı. 10 iyun 1997-ci ildə Azərbaycan Prezidenti Heydər Əliyevin imzası ilə yanğın təhlükəsizliyi haqqında qanun qəbul edildi. 25 iyul 1997-ci il tarixində isə yanğın təhlükəsizliyi haqqında Azərbaycan Respublikası qanununun tətbiq edilməsi barədə fərman imzalandı. Beləliklə, müstəqil Azərbaycan Respublikasında yanğın təhlükəsizliyi və dövlət yanğın nəzarəti sisteminin hüquqi əsasları və prinsipləri müəyyən edildi. Qanunvericilik bazasının möhkəmləndirilməsi məqsədi ilə ümummilli lider Heydər Əliyev 30 dekabr 1997-ci il tarixində mülki müdafiə haqqında Azərbaycan Respublikasının qanununu təsdiq etdi və onun tətbiq edilməsi barədə 18 aprel 1998-ci il tarixli müvafiq fərman imzaladı. Bu sahədə dövlət orqanları, hüquqi və fiziki şəxslər qarşısında duran vəzifələr müəyyən olundu. Kifayət qədər təhsil qazanan azərbaycanlı yanğın söndürənlər və mülki müdafiəyə cavabdeh olan digər qurumların əməkdaşları İran, Türkiyə, Rusiya və digər ölkələrdə baş verən təbii və texnogen hadisələrin nəticələrinin aradan qaldırılmasında yaxından iştirak etmişlər. 2000-ci ilin mart ayında Bayıl yamacında baş verən torpaq sürüşməsi ərazidə ciddi təhlükə və narahatçılıq yaratdı. Torpaq sürüşməsindən sonra əraziyə baxan Heydər Əliyev, Bayıl yamacında yaranmış vəziyyətin aradan qaldırılması məqsədi ilə həmin zonada, eləcə də Əbədi Məşəl abidəsi ətrafında aparılan bərpa işlərinin sürətləndirilməsi üçün tapşırıqlar verdi. Ulu Öndər aparılan bərpa işləri zamanı gələcəkdə baş verə biləcək təbii fəlakətlərin nə şəhərə, nə də onun sakinlərinə heç bir zərər verməməsi üçün xüsusi diqqət göstərilməsini önə çəkdi. Həmin ilin noyabr ayında Azərbaycanda baş vermiş zəlzələ nəticəsində dəyən ziyanın aradan qaldırılmasına həsr olunan müşavirədə ümummilli liderimiz müvafiq qurumlara ciddi tapşırıqlarını verdi. Prezident Heydər Əliyevin 28 noyabr 2000-ci il tarixli sərəncamı ilə Bakı və Sumqayıt şəhərlərində, o cümlədən Azərbaycan Respublikasının bir sıra rayonlarında baş vermiş zəlzələnin nəticələrinin aradan qaldırılması üçün maliyyə vəsaiti ayrıldı.
Fövqəladə hallara qarşı mübarizə sahəsində həyata keçirilməsi vacib olan təxirəsalınmaz vəzifələri müəyyənləşdirən Ulu Öndər Heydər Əliyev, hökumətin fövqəladə hallara hazırlıq məsələsini gündəliyə gətirərək, müdrik uzaqgörənliklə Azərbaycanda yaradılmasını nəzərdə tutduğu qurumun əsas istiqamətlərini bəyan etdi. Мы уже пришли к решению о создании специального министерства, потому что до сих пор у нас комиссия по чрезвычайным происшествиям присутствует. Мы проводим структурные реформы, но уже много сделали. Теперь остается одно звено, вот это как раз министерство, которое объединит в себе кое-что другое, но и тогда уже у нас тоже будет такое министерство. Bir hadisənin qarşısını almaq, sonra o hadisə baş verəndən sonra onun nəticələrini aradan götürməkdən daha da asandır. Ümummilli liderimiz Heydər Əliyevin bu müdrik fikri göstərdi ki, fövqəladə halların yaranma təhlükəsinin vaxtında aşkarlanaraq qarşısının alınması nə qədər vacibdir. Ulu Öndərin elmi cəhətdən əsaslandırılmış strategiyasına və siyasi xəttinə sadiq qalan Azərbaycan Prezidenti İlham Əliyevin uğurla gerçəkləşdirdiyi islahatların bir istiqaməti də məhz əhalinin təhlükəsizlik şəraitdə yaşaması üçün lazımi tədbirlərin uğurlu həllinə yönəlib. Ölkə ərazisində fövqəladə halların qarşısının alınması və nəticələrinin aradan qaldırılmasında çevikliyin təmin olunması, əhalinin mühafizəsi üçün atılan addımlar onu göstərir ki, dövlət başçısı bu məsələlərə çox ciddi və həssas yanaşır. Mövcud sistemdə köklü dəyişiklik edərək 2005-ci il dekabr ayının 16-sında ölkəmizdə təbii fəlakətlərin, texnogen qəzaların və yanğınların qarşısının alınması, onların nəticələrinin aradan qaldırılması, belə hallarda xilas etmə və bərpa işləri üzrə müvafiq orqanların fəaliyyətinin vahid mərkəzdən idarə olunması, ölkədə mülki müdafiə işinin təşkili və həyata keçirilməsinin təmin edilməsi məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin yaradılması haqqında Prezident İlham Əliyevin imzaladığı sərəncam Azərbaycan vətəndaşlarının təhlükəsizliyinə yönələn ciddi addımlardandır. Yarandığı vaxtdan etibarən Fövqəladə Hallar Nazirliyi beynəlxalq normalara uyğun iş prinsipinin tətbiqinə, dünya dövlətlərinin uyğun qurumları və beynəlxalq təşkilatlarla əlaqələrin möhkəmləndirilməsinə, kadrların hazırlığına, müasir texnika və texnologiyaların tətbiqinə xüsusi diqqət yetirir. Bugün Fövqəladə Hallar Nazirliyinin qüvvələri təkcə ölkəmizdə deyil, eyni zamanda qonşu ölkələrdə də baş verən iri miqyaslı təbii və texnogen hadisələrin nəticələrinin aradan qaldırılmasında peşəkarlıq nümunəsi göstərir. Azərbaycanı dünyada layiqincə təmsil edirlər. Ümummilli liderimiz Heydər Əliyevin ideyalarından güc alan Azərbaycan Prezidenti İlham Əliyevin diqqət və qayğısını yaxından hiss edən Fövqəladə Hallar Nazirliyinin kollektivi Azərbaycan vətəndaşlarının dincliyini, rahatlığını, təhlükəsizliyini hər an qorumağa qadir mobil bir quruma çevrilmişdir. Zamanı qabaqlayan dahi öndər Heydər Əliyev unikal tarixi şəxsiyyət olaraq dünyanın inkişaf etmiş ölkələrinin 100 illər ərzində əldə etdiyi demokratiya, insan azadlığı, iqtisadi tərəqqi, təhlükəsizlik, sabitlik və əminamanlığı qısa vaxt ərzində Azərbaycanda bərqərar etdi və bu uğurun qorunub gələcək nəsillərə ötürülməsi modelini formalaşdırdı.
Heydər Əliyevin qurub yaratdığı müasir, müstəqil Azərbaycan dövləti qısa zaman kəsiyində dünyanın ən sürətlə inkişaf edən dövlətinə çevrildi. Bu möcüzənin yaradıcısı olan bütün dövrlərin ən böyük Azərbaycanlısı, öz xalqının xoşbəxtliyi və firavanlığı uğrunda ömrünün son anlarına qədər yorulmadan çalışdı. Bu müqəddəs mübarizədən şərəflə qalib ayrılan ulu öndər, xalqının ümummilli lideri olaraq hər bir Azərbaycanlının qəlbində Heydər Əliyev ölməzliyini yaratdı. Təkcə vətəndə deyil, dünyanın hər bir guşəsində yaşayan soydaşlarımız, dünya Azərbaycanlılarının birliyini yaradan dahi öndəri hər an dərin hörmətlə anır və xatirəsini uca tutur. Ulu öndər Heydər Əliyev Azərbaycan yaşadıqca yaşayacaqdır. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Gözlərində açılır bu millətin səhəri Sənin adınla bağlı bu xalqın hər zəfəri Qədəmin dəyən yerdə səhralarda gül açır Gülüstana çevrilir yurdun kəndi şəhəri Günəş doğur elə bir Harda çəkilir adın Dosta fəxarət gəlir Gözü kör olur yadın Azərbaycan deyəndə Səni düşünürük biz Azadlığı inamı Xalqa sən bağışladın Sən elə bir zirvəsən Küləklər Heydər söyləyəcək, Heydər xalqın deyəcək, xalq Heydər söyləyəcək.